Xırdalan qəsəbəsində yaşayan məcburi köçkünlər yolu bağlayıb. Məcburi köçkünlər yolu yollarının bərbad gündə olmasına etiraz əlaməti olaraq bağlayıblar. Onların Kanal 13-ə verdiyi xəbərə görə ərazidə 100-dən çox ailə yaşayır. Problemləri həll olmasa, daha kütləvi formada etiraz edəcəklər. Şəkil çək, şəkil çək. Adam böyle yetişir. Çək, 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 çək. Ayağına bir yol verin.